Hörmətli YouTube kanalı izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın hündür birinci mərtəbəsində yeni 3 otaqlıya düzəlmə mənzilimiz satışa çıxmışdır. İndi sizi mənzilin daxili ilə tanış edəcəm. Mənzilə daxil oluruq. Mənzilimizin dəhlizidir. Sağ tərəfdə sanitar qovşaqdır. Mətbəxti. Qonaq otağına daxil oluruq. Gördüyünüz kimi bu mənzilin əslində eyvanıdır. Eyvanı bağlayıb ayrıca bir xırda bir otaq düzəldiblər. Yataq otağıdır. Yataq otağı geniş və işıqlıdır. Thank you.